Salam, təhsil sahəsində baş verənlərlə sizi tanış edən təhsil gündəliyi ilə qarşınızdayıq. Sabahın alimləri Respublika müsabiqəsinin qaliblərini mükafatlandırılma mərasimi keçirilib. 2012-ci ildən itibarən keçirilən müsabiqəyə bugünədək 730 nəfər şagird qatılıb ki, onlardan da 30-u Birləşmiş Ştatlarda keçirilən Intel ISF-də iştirak etmək hüququ qazanıb. Müsabiqənin məqsədi yuxarı sinif şagirdlərinə tədqiqat aparmaq, öz elmi nailiyyətlərini nümayiş etdirmək imkanı yaratmaq və onların arasından hər il Amerika Birləşmiş Ştatlarında keçirilən Intel ISF Beynəlxalq Elm və Mühəndislik sərgisində iştirak edəcək namizədləri müəyyənləşdirməkdir. Müsabiqənin açılış mərasimində çıxış edən Təhsil Naziri Mikayıl Cabbarov, ötən il ümumtəhsil məktəblərini qızıl və gümüş medalla bitirmiş 158 məzundan 38 nəfərinin son 4 ildə keçirilmiş Sabahın Alimləri müsabiqəsinin qalibləri və ya iştirakçıları olduğunu vurğulayıb. Gənclərin elmi tədqiqatlara cəlb edilməsində ümumtəhsil məktəb rəhbərlərinin və fən müəllimlərinin rolu böyükdür. Məhz onların zəhməti nəticəsində tədqiqatçı şagirdlərin sayı ildən ilə artır. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə müsabiqə iştirakçılarına akademiyanın 40-dan çox elmi müəssisəsində, elmi tədqiqat institutlarının laboratoriyalarında tədqiqat aparmaq üçün şərait yaradıldığını bildirib. Sabahın alimləri 6-cı Respublika müsabiqəsi qaliblərini mükafatlandırma mərasimində çıxış edən Təhsil Nazirliyinin müavini Ceyhun Bayramov gənclərin elmi potensialının inkişaf etdirilməsi məqsədi ilə keçirilən Sabahın alimləri müsabiqəsinə bu il təqdim edilən layihələrin daha innovativ və yaradıcı olduğunu bildirib. Müsiflər heyəti tərəfindən 8 nominasiya üzrə seçilən qaliblər təqdim olunub. Daha sonra bu ilin may ayında ABŞ-da keçiriləcək Intel ISF Beynəlxalq Elm və Mühəndislik sərgisində iştirak edəcək 3 layihə müəlliflərinin adları açıqlanıb. Qaliblərə diplom, medal və pul mükafatı təqdim olunub. Qeyd edək ki, müsabiqənin təşkilatçıların Təhsil Nazirliyi, Gənclər və İdman Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası, Heydər Əliyev Mərkəzi, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu, Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsi və Intel şirkətidir. Sabah Karyera Akademiyası proqramı çərçivəsində Qubada Sabah Karyera Qış Məktəbi layihəsi təqdim olunub. 100-ə yaxın tələbənin iştirak etdiyi təlimlərdə iş həyatına yeni başlamağa hazırlaşan gənclərə uğurlu karyera əldə etmək üçün praktik vərdişlər aşılanıb. Təqdimat mərasimində çıxış edən Sabah Qrupları İcra Komitəsinin rəhbəri Şahin Seysadə bildirib ki, layihə Sabah Karyera Akademiyası proqramı çərçivəsində həyata keçirilir. İlk Sabah məzunlarının gələcək peşəkar inkişaf istiqamətlərinin müəyyənləşdirilməsi və bu sahədə tələbələrə dəstək verilməsi məqsədi ilə yaradılan akademiya, peşəkar karyera, magistratura təhsili, sahibkarlıq, elmi araşdırma olmaqla 4 istiqamətə aid edilir. Sabah Karyera Qış Məktəbinin əsas məqsədi Sabah Qruplarında bu il məzun olan tələbələr üçün CV yazmaq, müsabiqə keçmək, ümumiyyətlə karyer inkişafı sahəsində müxtəlif təlimlərin təqdim etməsidir, müxtəlif mövzularda təlimlərin təqdim etməsidir. İlk təlim biznes məsləhətçisi Fəxri Ağayev tərəfindən keçirilib. Təlimçi şəxsi brendin yaradılması və onun inkişaf etdirməyin yolları, vaxtın düzgün qiymətləndirilməsi və diqqət yetirilməsi vacib olan məqamlardan danışıb. Daha sonra təlimlər qruplar şəklində davam etdirilib. Sabah Karyera Akademiyasının tərəfdaşı olan Azercell Telekom MCN əməkdaşları tərəfindən keçirilən təlimlərdə tələbələr karyera planlaşdırılması, CV, rezümə yazılışı, müsahibə təqdimat bacarıqları və s. mövzuları üzrə məlumatlar əldə ediblər. Sabah Karyera Qış Məktəbində növbəti təlimçilər Dəmirbankın İşə Qəbul və Seçmə Şöbəsinin müdiri Afət Bağırova, Kapitalbankın İşə Qəbul və Yerləşdirmə Şöbəsinin rəhbəri Elçin Nəsibov olub. Qruplar şəklində keçirilən bu təlimlərdə şəxsi imkanların dəyərləndirilməsi, iş dünyasına hazırlanması və iş həyatında uğur əldə etməsi ilə bağlı bilgilər aşılanıb. 2 gün davam edən təlimlərin sonunda təlimçilərə Sabah Qruplar layihəsi tərəfindən təşəkkürnamələr, tələbələrə isə sertifikatlar verilib. Bakı Avropa Liseyində mətbuat azadlığı sosial məsuliyyətlə məhdudlaşdırılmalıdırmı? Mövzusunda şagirdlər arasında debat yarışması keçirilib. Şagirdlərin mətbuat azadlığı sosial məsuliyyətlə məhdudlaşdırılmalıdırmı? Mövzusuna müraciət etməsi sosial məsuliyyət, cəmiyyətə obyektiv informasiyanın çatdırılması, qarşı tərəfin rəyinə hörmətlə yanaşılması kimi dəyərlərin media prizmasından araşdırılmasına xidmət edib. Məktəbin debat klubu üzvlərinin məqsədi jurnalist məsuliyyəti ilə bağlı mövcud problemləri göstərmək və eyni zamanda onlardan çıxış yolları üzərində birgə düşünmək olub. Təhsil Nazirliyi Novruz mühazirələrinə start verib. Baharın ilk çərşənbəsində keçirilən görüşün qonağı xalq yazıçısı Çingiz Abdullayev olub.
Görüşdə xalq yazıçısı həyat və yaradıcılığının maraqlı məqamlarından danışıb, gənclərin dövlətin gələcəyində əsas rol oynadığını, onların hər tərəfli inkişafında kitaba, elmə olan marağın dayandığını deyib. Müasir dünyada texnologiyaların sürətlə inkişaf etdiyini bildirən yazıçı, gənclərdə dünya görüşün formalaşmasında təhsil və mütaliənin vacibliyini vurğulayıb. Sonra görüş iştirakçılarını maraqlandıran suallar cavablandırılıb. Təhsil Nazirinin müavini Firidun Qurbanov xalq yazıçısına Novruz mühazirələrində iştirakinə görə təşəkkürünü bildirib. Cari ilin aprel-may aylarında ölkəmizin digər 26 şəhər və rayonlarında çalışan müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi keçiriləcək. Qiymətləndirmədə Qax, Qəbələ, Şəki, Zaqatala, Balakən, Oğuz, Yevlax, Ağdaş, Xocalı, Göranboy, Mingəçevir, Naftalan, Göyçay, Kəlbəcər, Ağdam, Füzuli, Bərdə, Tərtər, Beyləqan, Laçın, Ağstafat, Tovuz, Qazax, Zəngilan, Xocavənd, Cəbrayıl şəhər və rayonlarının 50 minə yaxın müəlliminin iştirakı nəzərdə tutulur. Bununla yanaşı ilk peşə ixtisas təhsil müəssisələrinin müəllimləri də qiymətləndiriləcək. Bu proses Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasına uyğun olaraq Nazirlər Kabinetinin ilk peşə ixtisas təhsil müəssisələri şəbəkəsinin rasionallaşdırılması ilə bağlı qərarına əsasən həyata keçirilir. Tələbələrin ölkə daxilində və xaricdə yerləşən ali təhsil müəssisələrindən köçürülməsi yaxud ixtisas dəyişdirilməsi məqsədi ilə elektron sənəd qəbulu başa çatıb. 6-14 fevral tarixlərində keçirilən sənəd qəbulu zamanı Transfer Eduaz elektron portalına 2076 nəfər müraciət edib. Onlardan 497 nəfər köçürülmək üçün istədikləri universitetləri seçərək sorğularını təsdiqləyib. 68 nəfər müraciətindən imtina edib. 307 nəfər tələbə Azərbaycanın, 122 tələbə isə xarici ölkələrin ali təhsil müəssisələrindən köçürülmək üçün müraciət edib. Təhsil televiziyasının hazır etdiyi verilişlərə və sujetlərə siz Təhsil Nazirliyinin rəsmi internet səhifəsindən, həmçinin Facebook, YouTube və Twitter vasitəsilə də izləyə bilərsiniz. Sağ olun.